Bugün TV xəbər verir ki, Nəsimi rayonu Moskva prospektindəki evdə yaşayan 2003-cü il təvəllüdlü Kamilə Həsənova dəm qazından boğularaq vəfat edib. Bildirilib ki, Həsənova aktrisa model kimi də fəaliyyət göstərirmiş. O, həm də Moskva Dövlət Universitetinin Bakı filialının tələbəsi olub. Faktla bağlı Nəsimi rayon prokurorluğunda araşdırma aparılır. Aysel Azəri, Bugün TV.